Ni aşıq öyrənmək gərək pərvanədən, kim yanar gördükdə şəmin atəşi sözü anına. Rəşmi xan, burdan bu məsli gəyir. Üzə burdan mahnı gedir. Məni candan sandırdı, cəhadən yar sanmaz mı, sanmaz mı? Fələklər yandı ahimdən, muradım şəm yanmaz mı? Muradım şəm yanmaz mı? Fələklər yandı ahimdən, muradım şəm yanmaz, şəm yanmaz mı? Qəmüpün həl tutardım mən, dedilər yarə gül rövşən. Desəm ol bir vəfa bilməm, inanar mı, inanmaz mı? Qəmüpün sonlar qardım mən, dedilər yarə gül rövşən. Desəm ol bir dəfa bilməm, inanar mı, inanmaz mı, inanar mı, inanmaz mı, inanmaz mı, desəm ol bir dəfa. Gəndirmə bax. Ah, ey eylədiyim, sər bir xuramanın üçündür. Qan ağlarım qönçəyikdən damım üçündür. Sərgəşdəliyim kakilmiş günün ucundan. Aşıftəliyim zülfü pərişanın üçündür. Paybənd oldum, paybənd oldum sərin zülfü pərişanın görüb. Nitqindən düşdüyüm, ləbin ləli dürəfşanın görüb. Orada yaxdım şəmi və şanım baxıb xısarına, çərxə çəkdim, dud edim, sərvi xurama görüyüm. Könlüm açılır, zülfü pərişanını görəcək, nitqim tutulur. Nitqim tutulur, gönçəyi xəndanını gövərcək. Baxdıqca sənə, baxdıqca sənə, qan saçılır didələrimlə. Niyə baxdın? Qarın mavə kimi gəl. Yamsın. Gördüm ağlar, kırşı düşsün, yarın kalmadım. Saya saya bir yerde durmadan kararım kalmadım. Rahi aşk içirin, mənə yancaq, sənə məqsud edin. Şükür ki, məqsudə yetdim, intizarım qalmadı, intizarım qalmadı. Gəldin hələ, kiyən düşə bilmərəm ayağına. Şəmkiyyəy bulunmaz nəhayət yəy.
Kelmiyim xəti səzdin hekayəti Bürdüm həmişə qəm rüxsarnayəti Yay, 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 yay Səni görəndə gedər əldən ixtiyar Gəlməz bəyanə möhnəti, eşqin şikayəti Eşqin şikayəti Ləyəy bir vəfan eyliyim Özgüyə saldın sən məyli Eylədin məni divanə Sözümü saldın hər yana Ey zalim Sözümü saldın hər yana Ey zalim Nə qədər təndə var canım Yanaram ateşi eşqə Çəkərəm fəqanı Yandıraram qanı Yandıraram Hər əhval rüzgə uyğun Biz də bizim dili bilmirik, Ver, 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 ver,
şeir içində. Əminə xan buradadır. Əminə xanım hanı? Əminə xanım. Əminə xanım. Hanı şairlər? Qabiləni, qabilə sözləri. Qabi. Ayqa, bir şiir dedi. Yox, yazdım, görəcəm. Gədəşim. Hamı, çox sağ olun. Sağ olun. Sağ olun, təşəkkür. Sağ olun. Çox təbii alındı. Təşəkkür. Şəmək gəl. Tərəfi də döndürəcək. Topun ağzım bir ağzımdır. Bu... Thank you.
dərman edən Ya yar, dün çəkmişdi qəddin qəstinə bir cəfa Yetməsin məqsudinə yarə pəşiman edən Yeah.
Bağlıyam sana, hangi semtə, hangi yana, hey utsam da yuvam sensen, elim, günüm, obam sensen. Ne yatmışsan koca vulkan, seninleyem. Ayağa dur Azerbaycan, seninleyem. Senden gayrı biz her şeyi bölebildik, senden gayrı biz hamımız ölebildik. Ayağa dur Azerbaycan, bunu bize zaman deyir. Mezarından baş kaldıran baban deyir. Nər oğlu nər səninliyəm. Səninliyəm silah tutan, külün tutan, yaba tutan, kösü tutan, nişanlı ər səninliyəm. Səninliyəm qız atası. Hanı nərən, hanı andın? Yoxsa sən də yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın. Gözünü sil, vətən oğlu. Ayağa qalx. Füqünə bir yaxşı bax. Sərhədinə bir yaxşı bax, sərhədinin kəməndinə bir yaxşı bax. Dur ayağa, ölümünlə qalımı ayırt elə, içində qorxunu boğ. Dur, özünü boz qurd elə. Oyat bizi ey yaradan səninliyəm. Ya bir mərrə, yatıt bizi. Ya bir mərrə, oyat bizi. Ya yenidən yarat bizi ey yaradan səninliyəm. Səninliyəm qoca vulkan, səninliyəm, ayağa dur Azərbaycan, səninliyəm. Thank you.
أيها الحضور الكرام، شكرا للأصدقاء من أذربيجان الذين عبروا عن أخوتهم وعبروا عن مشاعرهم وعن روحهم الوجدانية من خلال ما قدموا من أصوات شجية ومن خلال هذه أغصان البان التي تمايلت أمامنا وقوة الشباب لديهم. لقد كان مهرجان محمد سليمان فضولي البغدادي الشاعر العراقي مناسبة لأن نلتقي من خلالها ومن خلال هذا الاحتفال بهؤلاء الإخوة والأصدقاء في بغداد. إلى هنا ينتهي حفل افتتاح هذا المهرجان هذا الصباح، وستلتقون مساء مع بحث دراسي يقدمه الأستاذ حسين علي محفوظ عن حياة وآثار سليمان فضولي، ويلي ذلك حفل آخر لفرقة أذربيجانية حضرت إلى بغداد خصيصا لهذا المهرجان. شكرا لكم، ونلتقيكم في الساعة السابعة في هذا المكان إن شاء الله. سلام عليك يا مولاي يا أبا عبد الله وسيد ابن علي ورحمة الزهراء سيدة نساء العالمين. سلام عليك يا ابن خديجة الكبرى أم المؤمنين والمؤمنات. سلام عليك وعلى ولديك الشهيدين العليين وعلى عليكم ساداتي ومواليي جميعا ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم.
اللهم صل على شويه سيدنا اللهم احفظ حبيبنا وقائدنا السيد صدام حسين، اللهم وارحم شهدائنا الابرار بجاه محمد وعلي وفاطمه، اللهم واحفظ شهدائنا وجيشنا وشعبنا وقبضك إليه باختياره لك كريم ثوابه وليك الحسن والحسن الله زيارك زيارة İbrahim Halilullah makamında.
insan, koca vulkan, seninleyen. Ayağa doğru Azerbaycan, seninleyen. Senden gayrı biz her şeyi bilebilirik. Senden gayrı biz hamımız bilebilirik. Bunu bize zaman deyir. Mezarından baş kaldıran baban deyir. Ner oğlu ner seninleyen. Seninleyen silahtan, külünçtan, yabaktan, kötüyüktan, nişanlı er. Seninleyen. Seninleyen. Seninleyen kızı başı. Hanı Neren, hanı Çetin, hanı Andun yoksa sen de yapmışlara, bakmışlara, milletini satmışlara kırdalandın. Gözünüz sül Bekanoğlu, ayağa kalk, hübne bir yakışı bak, serhedine bir yakışı bak, serhedinin kemendine bir yakışı bak. Dur, içinde korkunu bok, ölümünle kalımını ayırt ele. Dur, içinden dolaşanı kork. Dur, özünü boz kurt ele. Varım yokum seninleyem, azım çokum seninleyem, kimin yokum seninleyem. Çıkın beni kızakımdan, atın beni kan kaldıya. Hazım beni kıncım, bayat bizi el yaradan seninleyem. Ya bir merre, çatır bizi. Ya bir merre, öğret bizi. Ya elinden ya, bizi el yaradan seninleyem. Seninleyem bakım olsan, seninleyem. Ayrı dur Azerbaycan, seninleyem. Senet ustalarıyla sizin görüşünüz, gelecek görüşe, görüşünüze daha büyük ihtiyaç var. Bu sevinçle dolu bu büyük zalın münasebeti, münasebet hebbetle ve gayrıyla Vali Cenab Sabah Mehbeti onun yardımcıları karşılanmış ve bizim için güzel bir şeref yaratmışlar. Buna göre icazı verin vali cenablarına ve onun yardımcılarına öz teşekkürümüzü bildirerek ve çok sağ olun diye.
Thank you.
ihtimal olarak. Fener ya da başka. مست خواب ناز اولوف جمع دل صد پارمی کیم اونون هر پارسی بیر نیک مجانندادر منی جاندان اوساندردی جفادان یار اوسانماز مو فلکلر یاندی آهومدان مرادم شمع یانماز مو ای ملک سیما که سندن özگه حیراندر سانا حق بیلیر انسان دمز هر کیم کی انساندر سانا عاشقا شوقنلا جان vermek iken müşkül değil sün mesihi vektsen can vermek asandır sana keç nimet keç nimet keç dağ cunun isre nihandır bedenim diri olduksa libasım budur sem kefenim canı canan dilemiş vermeme görmaz ey dil Nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Baş dələ, rahim oxu, şəh diləbin şövqündən. Nə olacam bu revinə, bənzəsə beytül həzənim. Tövq zənciri cünun, dairəyi dövlətdir. Nərə vakim məni ondan çıxara, zəfitənim. Eşqi sərcəştəsiyəm, seyli siriş titrəyərim. Bir hübabam ki, havadan doludur pirəhənim. Bülbülü qəmzədəyəm, bağı baharım sənsən. Dəhan qədbürüxün, qınçıvı sərvi səmənim. Edəməm tərki fizuli səri köyün yarın. Vətənimdir, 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 vətənim. Aşıq oldur kim qılır canın fəda cananına. Meyli canan etməsin hər kim ki qıymaz canına. Canını canana verməkdir kəmali aşıqın. Verməyən can etiraf etmək gərək nöqsanına. Razıyam könlümü bir zülfü sitəmkar apara. Sına hər parəsini zülfüdə bir tar apara. Qəlbimin qanını töktüm sərköyündə bütün, nə qədər qəm yükünü bəs bu dili zar apara. Şəmin ətrafını, ey gül, gecə çox seyr eləmə, qoyma kölgənlə yanan qəlbimi divar apara. Şaddır indi Füzuli kim, tapıb köyünə yol, xoş o bülbül ki onu gülşənə güzar apara. Məni candan usandırdı, cəhadən yar usanmazmı, usanmazmı? Fələklər yandı ahimdən, muradım şəm yanmazmı, muradım şəm yanmazmı? Muradım şəm yanmaz, şəm yanmaz mı? Deyildim mən sənə mail, sən etdin əqlimi zayir. Sən görcək o
indi şey. Cürmümüz ne oldu ki bizden eyledin bizarlık? Biz gamın çeştik, siz ettiniz özceye gamkarlık. Sizde adet buymuş, böyle olur mu yarlık? Hani ey zalim, bizimle ahit eyman ettiniz. Ah eyledim, sarbi huramanın içindir. Ağladım gönçeyi hendanın içindir. Sergeç deliyim kakilim işkinin ucundan. Aşık deliyim zülfü perişanın içindir. Eskiden düştüm lebi lel bir akşanın gönlüm. Adı yaktım. Şəmi bəz canım baxdıq sarım. Çərxə çəkdiyim, dud edil. Sərbi xuramalın görbəyəm, görün. Məndə Məcnundan Füzun aşıqlıq istedadı var. Aşık-ı sadık menem, Mecnun'un ancak adı var. Vefa her kimseden kim istedim, ondan cefa gördüm. Kimi kim bir vefa dünyada gördüm, bir vefa gördüm. Kime kim derdimi izhar kılıp istedim derman, özümden hem beter bir derde onu müptela gördüm. Benden... Yok, öyle de. O da yok. Benden Füzuli, isteme eşarime tüzem. Mən aşiqəm, həmişə sözüm aşiqanədir. Öylə sərməstəm ki, idrak etməzəm dünya nədir? Mən kiməm, saqi olan kimdir, meyü səhba nədir? Hikməti dünya bir mafiha bilən arif deyil, arif oldur bilməyə dünya bir mafiha nədir? Ahu feryadın Füzuli incidibdir alemi. Gər bəlayı eşk ilə xoşnud isəm, qovğa nədir?